İrəvan Dövlət Dram Teatrı Maliyyə Nazirliyində Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan qurtuluş tamaşasını nümayiş etdirib. Heydər Əliyev videolarının daha dərindən öyrənilməsi və təbliği məqsədi ilə səhnələşdirilən tamaşada ümumili liderin bədii obrazı canlandırılıb. Onun həyatı və siyasi fəaliyyəti ilə bağlı maraqlı fraqmentlər əks etdirilib. Qeyd edək ki, ümumili liderin zəngin və çoxşaxəli irsinin qorunub saxlanılması üçün Heydər Əliyev ili çərçivəsində silsilə tədbirlər keçirilir. Buraya ona göre gelmişim ki bu barədə sizə mərzə edin. Ey mənim qəhrəman millətim.